Amerika'ya realdan baxırsınız. Amerika Birleşmiş Ştatlarının Pensilvaniya ştatında keçmiş prezident Respublikaçılar Partiyasının bu ilki prezident seçkilərində real namizədi olan Donald Trump'a qarşı suiqəst Butler şəhərində seçicilərlə görüşü zamanı baş verdi. Qeyd edim ki, hadisə yerli kanallar vasitəsilə canlı yayımlandı və iyul ayının 13-ü axşam saatlarında törədilən hadisə Trump sevənlər tərəfindən 13 rəqəminin inanclarına əsasən düşərsiz olduğu ilə bağladılar. Amerika Birləşmiş Ştatlarının hüquq mühafizə orqanları isə Ağ Evin keçmiş rəhbəri Donald Trump'a qarşı miting zamanı atəş açan şübhəli şəxsin avtomobilində partlayıcı qurğu aşkarlandı və bu barədə The Wall Street Journal'ın mənbələrinə istinadən məlumat yayıldı. Xəbərdə avtomobilin Trump'ın keçdiyi mitingin yaxınlığında saxlanıldığı da qeyd olundu. Bundan başqa hadisə zamanı istifadə edilən silah rəsmi formada şübhəli bilinən şəxsin atası tərəfindən alındığını və atasının adına qeydiyyatda olunduğu da bildirildi. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında Respublikaçılar Partiyasının bu ilki prezident seçkilərində namizədə olan Donald Trump'ın miting zamanı atəş açılıb, siyasətçi qulağından yüngül xəsarət alıb və Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'a qarşı suiqəstdən sonra onun seçki qərargahında təhlükəsizlik tədbirləri də gücləndirildi. Bu haqda Trump'ın məsləhətçisi Chris Lasswitz və Sius Wales tərəfindən yayılan yazılı müraciətdə deyildi. Və biz silahlı təhlükəsizliyi gücləndiririk, polisin yerdə 24 saat mövcud olmasını təmin edirik. Əlavə təhlükəsizlik tədbirləri də tətbiq olunacaq deyə qeyd etdi. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden və Ağ Evin keçmiş sahibi Donald Trump arasında suiqəst cəhdindən sonra söhbət yaxşı, qısa və hörmətli olub deyə qeyd olundu. Biden Trump'ın əmin edib ki, baş verilənlərlə bağlı tam təhqiqat aparılacaq. CNN-in vurguladığı kimi iki siyasətçi uzun müddətdən sonra ilk dəfə birbaşa danışıblar. Hətta teledebatdan zamanı belə Biden və Trump ünsiyyət qurmamışdırlar. Bu da xatırlanıb da xəbərdə. Xatırlatma edim ki, Amerika Birləşmiş Ştatlarında növbəti prezident seçkiləri noyabr ayında başlayacaq. Trump-Biden debatından sonra Trump'ın tərəfdarların sayı kifayət qədər artmışdı, çoxalmışdı. Bu hadisədən bir gün keçməsinə baxmayaraq artıq Donald Trump'ın qanlı sifətinin həkk olunduğu gödəkçələr də satışa buraxılıbdır. Onu da qeyd edim ki, hal-hazırda Ağ evdə prezident Joe Biden'ın iclası keçirilir. İclas Amerika saati ilə yarım saat öncə, yəni 1:30-da başladı. Gördüyünüz kimi burada Trump tərəfdaşları və Amerikalılar Ağ evin ətrafına yığılıblar, Ağ evin ətrafında cəmləniblər və onlar verilən qərardan və açıqlama gözləyirlər. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova sizə Vaşinqtondan xəbər verdi.